Zaqatalada çağırışa gedən təcili tibbi yardım maşını qəzaya düşüb. Zaqatala, Muxax, Yuxarı, Çardaqlar avtomobil yolunun Muxax kənd ərazisindən keçən hissəsində kənd sakini Qurban Mahmudovun idarə etdiyi VAZ-21-064 markalı minik avtomobili ilə çağırış yerinə gedən Zaqatala rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinin UAZ markalı avtomobili toqquşub. Qəza nəticəsində VAZ-21-064 markalı avtomobilin sürücüsü Qurban Mahmudu və təcili tibbi yardım avtomobilində olan tibb bacısı Şəlalə Məmmədova xəsarət alıblar. Onlar Zaqatala rayon mərkəzi xəstəxanasına yerləşdirilib, faktla bağlı araşdırma aparılır. Mən öz yolumla, içində kimsə sıra, balda oturmuşdular, çağırış yerinə gedim. İstəyir ki, pavrotda birdən qabağıma iki maşın çıxdı, sağa çıxdım, qaçıra bilmədim.